Salam uşaqlar, bugünkü dərsimiz olacaq düzbucaqlının perimetri. Düzbucaqlının perimetrini necə tapırıq? Bir düzbucaqlı çəkək uşaqlar. Biz bilirik ki, düzbucaqlının qarşı tərəfləri bir-birinə bərabərdir, düzdür. Bura A yazsam, onda burada adı. Bura B yazsam, burada B-dir, düzdür. Bu A yazdığımız tərəf düzbucaqlının enidir. B isə nə idi? Uzunluq. Düzbucaqlının perimetrini uşaqlar müxtəlif yollarla tapa bilər. Birinci, perimetri tapanda dört tərəfdə neyini toplayaq? A plus A plus B plus B. İkincisi, perimetri tapan zaman neçə dənə A var uşaqlar? 2 dənə A. A vur 2, üstə gələk. Neçə dənə B var uşaqlar? 2 dənə. B vur 2. Üçüncü, bizim ən çox istifadə etdiyimiz düstur olacaq. A üstə gəlib, yəni eni ilə uzunu toplayıb 2-yə vuracaq. A plus B vur 2 və ya yaza bilərik N plus uzunluq vur 2. Ümumiyyətlə, biz demişik ki, perimetri tapanda bütün tərəfləri toplayırıq, düzdür. Düzbucaqlının perimetrini tapanda artıq biz 3-cü sinif uşaqlar N ilə uzunu toplayıb vuracaq neçəyə? 2. Ən çox bu yoldan istifadə edəcəyik. İndi gəlin, düzbucaqlıya aid bəzi misallara baxaq. Məsələn, mənə bir düzbucaqlı verir. Desin ki, düzbucaqlının eni 2 cm-dir, uzunluğu 3 cm-dir. Bir-birinə bərabər olduğu üçün eni 2 yazan kimi digər tərəfinə də yazıram. Uzunluğu da 3-dür, düzdür. Məndən perimetrin soruşur, sual qoydum. İndi biz necə taparıq düzbucaqlının perimetrini? Eni neçədir? 2, üstə gələk. Uzunluğu neçədir? 3. Vuracağım neçəyə uşaqlar? 2. Niyə vururam 2? Çünki bunun 2 eni 2 dənə də uzunluğu var. 2-nin üstünü 3 gəlsəm 5, 5-i də 2-yə vursam 2 eləyəcək 10 cm. Başqa misal bizə necə verilə bilər uşaqlar? Verər ki, düzbucaqlım var. Bu dəfə biraz fərqli versin. Deyir ki, düzbucaqlımın perimetri yazıram içinə həmişə kimi. Perimetri 60 cm-dir. Uzunluğu 20 cm-dir. Tez yazdım. Enini məndən soruşur. Enini bilmək. X qoyuram enini. Uşaqlar, bu məsələni müxtəlif yollarla tapmaq olar. Mən bir iki yol sizə izah edeyim. Hansı yol sizə rahatdır, o yoldan hesablayın. Mən perimetri tapmaq üçün bütün tərəflərini toplamalıyam da, düzdür. Enini bilmirəm axı, mənə amma perimetri verilib. Bunun üçün birinci uzunluqları toplayıram. 20, üstə gələk 20. Neçə santimetr edilir? Uşaqlar, 40 santimetr. Perimetrdən uzunluğun cəmini çıxıram. 60 çıx 40 bərabərdir. 20 cm. Neçə dənə eni var uşaqlar? 2 dənə eni var. Ona görə 20-ni də bölürəm 2-yə. Bərabər edir 10 cm. Deməli, mənim düzbucaqlımın eni neçədir? 10 cm. Bu, bunun bir yolu. İkinci yolu uşaqlar. Nə zaman düzbucaqlının perimetri və ya uzunu və ya eni verilsə fərq yoxdur. Perimetri bölün 2-yə həmişə. Neçə eləyir? 30 cm. Bununla uzunluğu çıxın. Neçə elədi? 10 cm. Fikir verin. Bu da 10 cm-dir. Bu da 10 cm-dir. Üçüncü yolumuz uşaqlar. Tənliklə həll eləmək. Necə həll eləyərəm? Mənim neçə dənə x-im var? 2 dənə. Yazıram. 2 x. Üstə gələk. 20, 20. Neçə eləyir? 40. Bərabər. Perimetrim neçədir? 60. Onda 2 x bərabərdir. 60-dan 40-ın çıxıram. Neçə eləyir? 20. X də bərabərdir. 20-ni 2-yə bölsəm neçə eləyir? 10 cm. Yenə də deyirəm uşaqlar. 3 yolla sizə izah elədim. Kimə hansı yol rahatdır, izahı onun üçün daha anlaşıqlıdır. O yolla məsələsini yaza bilər. İndi gəlin Namazovdan bir iki misala baxaq. Məsələn, 4-cü misal. Uzunluğu 240 cm olan məftildən düzbucaqlı düzəltdilər. Deməli, məndən nə düzəldi? Düzbucaqlı. Yadınıza saxlayın. Fikir verin uşaqlar. Məndən demir perimetri 240-dır. Uzunluğu 240 metr olan məftildən düzbucaqlı o demək ki, bunu aşsan bir uzun məftil olacaq. O məftildən düzbucaqlı düzəldibsə, deməli, bütün tərəflərinin cəmi 240-dır. Yəni, perimetri 240-dır. Deməli, düzbucaqlımızın perimetri oldu 240. Düzbucaqlının
Eni 48'dir. Yazıram eninə 48. Məndən nə istəyir uzunluğu uşaqlar? Uzunluğunu bilmirəm. X qoydum ki tapım. Yenə birinci neyini yerəm? Enlərini toplayaram. 48 plus 48 neçə eləyər? 96 santimetr. Perimetrdən çıxaram. 240'dan çıxaram 96'sını, 10'dan 6'sını 4, 13'dan 9'unu 4, elədi 144. Sonra 144'ü də belə edəm. Neçədən uzunum var uşaqlar? 2'dən. Bölürəm, 2 eləyir 72 santimetr. Deməli, mənim uzunluğum neçədir? 72 santimetrdir. Asan yolla tez işləyir uşaqlar. Perimetrim verib, tez perimetrimi böldüm 2'yə. Neçə eləyir? 120 santimetr. Enini çıxıram. Eləyəcək 72 santimetr. Yenə eyni cavabı alırım. İstəyən birinci yolla, istəyən de ikinci yolla həll eləyə bilər. Sonra baxaq. Altıncı sualda düz bucaqlıya aiddir uşaqlar. Uzunluğu 15 desimetr, eni bundan 4 desimetr küçük olan düz bucaqlı deyir. Düzdür. Düz bucaqlımı çəkirəm. Deyir uzunluğu 15'dir. Yazıram 15. Eni bunun uzunluğundan 4 desimetr kiçik. 4 desimetr kiçik ne deməkdir uşaqlar? Çıxma. Deməli, mən 15'dən 4'ünü çıxacağım. Neçə eləyəcək enim? 11 desimetr. Məndən perimetrimi istəyir. Perimetr bərabərdir sual. Düz bucaqlının perimetrini necə tapıram uşaqlar? Eninin üzərinə gəlirəm uzunluğunu. Vururam 2'yə. O da bərabərdir. 11 ilə 15'i toplasam uşaqlar 26. 26'ını da 2'ye vursam neçə eləyəcək? 52 santimetr. Digər səhvədə də var uşaqlar düz bucaqlıya aid. Baxaq buna da. 7-ci tapşırığa da baxaq. Nə deyir bizə? Şəkildəki figur düz bucaqlı və bərabər tərəfli üç bucaqdan ibarətdir. Şəkilimizi çəkək. Heç bir zaman perimetri şəkilsiz işləməyin uşaq. Aha, bu mənim düz bucaqlığım, bu da bərabər tərəfli üç bucağımı çəkdim. Deyir düz bucaqlının uzunluğu 11 santimetr. Yazıram 11 santimetr. Burada yazıram 11 santimetr. Bərabər tərəfli üç bucağın perimetri 24 santimetrdir. Yazdım 24 santimetr. Məndən düz bucaqlımın perimetrini istəyirəm. Uşaqlar, mən düz bucaqlımın perimetrini tapmaq üçün uzunluğunu bilirəm, enini bilməliyəm, düzdür. Fikir verirəm bu hissiyə. Bərabər tərəfli üç bucağın perimetri verilib. Düzdür uşaqlar. Tez perimetr neçədir? 24. 24-ü neçə yerə böləcəm? 3. Bölək. Neçə elədi? 8 santimetr. Deməli, üç bucağımın tərəfləri neçədir? 8, 8, 8. Fikir verirəm. Üç bucağın bir tərəfi ilə düz bucaqlımın eni eynidir. Düzdür. Deməli, bura 8-dirsə, digər tərəfi də neçədir düz bucaqlımda? 8. Tapdıq düz bucaqlığımızın uşaqlar enini. İndi gəlin perimetrini tapaq. Perimetri bərabərdir. 8 plus 11. Vur 2. 8 ilə 11-i toplasaq uşaqlar 19. 19-da 2-yə vursaq neçə eləyəcək? 38 santimetr. Belə bir misal verilsin bizə. Özümüzdə yazaq uşaqlar. Yenə düz bucaqlı verilsin. Bu düz bucaqlının içində olsun. Belə. Yenə düz bucaqlıdan və bərabər tərəfli üç bucaqdan ibarət olsun. Mənə versin düz bucaqlımın perimetri 120-dir. Düz bucaqlımın eni olsun 40. Mən üç bucağımın perimetrini istəyim uşaqlar. Necə taparım? Birinci düz bucaqlımın enini tapmalıyım. Düzdür. 40 ilə 40-ı toplasam 80. Asan yolla gedir uşaqlar. 120-ni bölək 2-yə 60. 60-dan da çıxaq. 40-ını neçə eləyir? 20. Düzdür. Deməli, mənim enim neçədir? 20. Burada 20-dir. Düzdür. Onda bu bərabər tərəfli üç bucağın bir tərəfi 20 oldu. Onda burada 20-dir. Burada 20-dir. Düzdür. Deməli, bərabər tərəfli üç bucağımın üç tərəfini də tapdım uşaqlar. Perimetrini necə taparım? 20-ni vuraram 3-ə. Neçə eləyəcək fiqurum? Fiqurumun perimetri, üç bucağımın perimetri 60 santimetr.